Salam hörmətli YouTube izləyicilərimiz, xoş gördük hər birinizi. Qısa bir video olacaq. Əvvəla sizdən xahişim kanalımıza abunə olmağı, videomuza like qoymağı unutmayın. Belə farfor dərin boşqablar var. Ölçü olaraq 24 cm-dır. Yəni dolmalıq boşqab kimi, gündəlik soz boşqabı kimi də istifadə edə bilərsiniz. Maksud firması düz boşqabları qutardığına görə endirimlə, yəni gəldiyi qiymətdən də aşağı verilir. 16 manatdan 6 ədəd cəmi 10 manat endirimə düşüb dəyərli YouTube izləyicilərimiz. Maksud firmasının da tərkib olaraq farfordu. Əl ölçüsü ilə sizlər üçün göstərim. Yəni kifayət qədər böyük bir ölçüdür. Bir daha qeyd edeyim, ortalığa dolma boşqabı kimi də, bir nəfərlik dərin boşqabı kimi də istifadə edə bilərsiniz. Rüsumka olaraq bu modelimiz, bu rüsumkamız mövcuddur. Bu rüsumkamız mövcuddur, dəyərli izləyicilər. Bu rüsumka mövcuddur. Bu rüsumka mövcuddur. Say olaraq məhdud, hərəsindən 30 paska, 30 ədəd, 30 ədəd belə qalıbdır. Kim almaq istəsə, səhər buyurub gəlib alsın, sonra gəlib deməyin ki, yoxdur. Diqqətiniz üçün təşəkkür.